9-u dedik ki, orta məxrəcə gətirəcəyik. Deməli, bu A-nı nəyə vurmalıyam? Məxrəcində x varsa, x minus 2 ilə x plus 2 yoxdur. Ona vuracam. Bu B-ni nəyə vuracam? X-ə və x plus 2. Yəni, nə yoxdursa məxrəcdə ona vururuq. C-ni nəyə vuracam? X yoxdur, x minus 2 yoxdur. Bunları vurub açıb, sadələşdirək. Hələlik x-ləri götürdüm, görürsünüz. Və bu mötərizəni açanda x kvadratını çölə çıxardanda qalır a plus b plus c. Sonra x-ləri çölə çıxardanda qalır 2b çıx 2c. Sonra qalır çıx 4a. Yəni qüvvətlərə görə parçaladım. İndi kvadratın əmsalı burada. Bax, fikir verin, burada kvadrat varmı sol tərəfdə? Yoxdur. Ona görə bu a plus b plus c 0 olmalıdır. Sonra x-in burada əmsalı bax 1-dir, görürsünüz. Burada x-in əmsalı nədir? Buradır. Deməli, buranı götürürük 1. Sərbəst ədəd mənfi 8-dir burada, yəni hərfsiz ədəd. Burada da sərbəst ədəd mənfi 4-adır. Yəni mənfi 4-ada nə olmalıdır? Mənfi 8 olmalıdır. Onda nə edək? Buradan A-nı tapaq 2 eləyir. Nəyi soruşur? B plus C-ni soruşur. A mənfi 2 eləyir, A müsbət 2 eləyirsə, gətirin A-nın yerinə burada 2 qoyun. Onda A-nı sağ tərəfə atanda mənfi A eləyəcək, o da eləyəcək mənfi 2.